Gülputa xanımın qızı Moskvaya uçur və yoxa çıxır. Qızın elə bir məsələnin içərisindədir ki, sənin kimi bir ananın qəlbini indi mən parçalayacağım. Sənin kimi bir ana indi göz yaşı tökəcək. Sənin kimi bir ananın indi qəlbi babələ partlayacaqdır. İzləyək. Sular olsun ki, Mehdiyeva Seviz Mehdi qızı Moskva şəhərində cinayət törətməsində ittiham olunur. Beləliklə, Mehdiyeva Seviz Mehdi qızı bir qrup şəxslə qabaqcadan əlbir olaraq maşinistva, yəni dələduzlu cinayəti törətməsində ittiham olunur. Mehdiyeva Seviz Mehdi qızı 2024-cü ilin aprel ayının 22-sində Azərbaycandan Rusiyaya gələrkən polis əməkdaşları tərəfindən saxlanılmışdır. Rusiya Federasiyasının Cinayət Məcəlləsinin 159-cu maddəsinin 2-ci hissəsinə əsasən ittiham təqdim etmişdir. Qızınız həbs olunub. Nəyə kömək edeyim mən sənə, həbs olunub dələduzlu olsun. O nə demək? Boşa düşmürəm Allah. Mən sənin evlat ölüm, mənə kömək elə. Mənim köməksizdir kızım, eşinə gitti. Eşim yok. Bizden de burada teceğim Allah. Bizden de balasını. Evlat başımda bir gün gibi boynu büküm kalan yârim. Şimdi elimizden geleni edeceğiz. Durun. Gömeyle, bazardığımı gömeyle. Yok, ben indi durun ayağa, durun ayağa. Kızınız Sevinç sağdı. 159. maddeyle həbs olunub dələduzluq. Və o ümidi var imiş buraxılır, o səs ki var ha, o səsi göndərdikdən sonra telefon əlindən alınıbdı. Və bu heç bir qazancı da olmuyor, valla qara günç olub o mamazı. Onun heç bir qazancı olmuyor, heç bir qazancı olmuyor.